için buyurun. Thank you.
Her balona stəkan yarım pesto tökürük. Xardal, turşu, biraz. Biraz da zeytun yağı. Belə qarışdırırıq. Üzüm sos diye. Çok güzel. Eller ve sağlık bala. Eller ve sağlık. Thank you.
Şimdi öz tökülecek.
Bu böyükləri belə salxımlı qoyuruq kompota. Bu belələr oldu mu? Səndə lazım. Məndə də belə deyirəm. Sən də belə dənəliyirsən mürəbbiyə. Ay sağ ol. Çox qəşəng mürəbbəsi olur. Soyuqlamanın dərmanıdır. Özündən su çox çıxdı bəs. Thank you.
Thank you.
bağlı. Çiz şöhreti. Bismillah.
çəkim, su tökçüm. Allah'ım soysun. Thank you.
ciğerimiz. Bu da salatın. Şimdi tuzum bura. Göy soğanın ancaq göy yerini doğrayırıq bura. Biraz çüyük. Biraz da kaha doğrayırıq salatımıza. Kağımız salat ırgıdalı didilmiş toyuğun döşəti nesli mayonez ve duz vururuq beləcə bəsdə beləcə də qara istiyordu. Qatışdırırıq belə. Şeyniyyatımıza 6 yumurta. Bismillah. 5 6 1 damcı duz. Sonra 1 paçka vanil. 1 paçka qabartma. 300 gram su. Şimdi bunları çalacağım. Böyle bir şey açılandan sonra bir stekan. Bir stəkan süt. Stəkanda duruyor. Bunu bırak. 400 gram. Çeviri
kağızın altında yağlayırıq, üstünde yağlayırıq. Bu ərik cemidir. Bunu çalmışam, boşaltmışam. 3 dənə xörək qaşığı manlı vururam buna. Bunu kəsitsən aşağısını. Bu hazır. Bunu koyuruq ora. Allah. 150 dərəcədə pişməlidir. Bizim də peçimizin istiliyi 150 dərəcə. Bax, əlimizi yağlayırıq birinci belə. Sonra alırıq, kotlet düzəldirik. Belə iki-iki kotletlər. Yumurtaları sındıraq. Yatsa da tuz vuracağım. Salıyıram bunları belə. Oh,
qətərdir Lalə. Əla. Əla adnan, əllərbə sağlıq. Çortumuza 6 yumurta gedir. 6 yumurta salırıq belə. İki stəkan fesuq tökürük, az-az salırıq. Birini tökürəm, birinci. Bir stəkan. Stəkanda 2 stəkan pesuq gedir, 6 yumurta ağırına kimi çalırıq. Bir stəkan qatıq. Bir stəkan qatıq da vurduq. İndi bir stəkan duru yağ da vururuq, çalırıq.
İndi quru ərzaqları belə hamısını süzgəcdən keçiririk. Belə. Bir paçka qabartma. Bir paçka vanil. Bir çay qaşığı da soda. Belə bax, belə. Belə süzgəcdən keçiririk. Üç stəkan un. Biri. İkisi. Bunu çalırıq, birini də vuracaq. Üç stəkan un. Belə. Də çaldırıq. Qaynar suya bir qaşıq kofe dökürük. Qoyuruq xəmirə. Da belə. Xəmiri hazır olur. İndi vururuq tavaya, pişiririk. ...180 dərəcədə bişməlidir. Bizim peçimizin dərəcəsi də 180 dərəcədir. Bunu bana belə qoyduq. Qalan hissəsini qop-qop doğrayacaq. Belə loxmalar. Bunlar belə hamısı soyucu buz kimi.
belə. Tortumuz üçün 1 litr qaymaqdır. Bu 1 litrdən yarım stəkan götürmüşük şokolad əritməyə, üstün bəzəməkdən ötəri. 1 qutu qatılaşdırılmış süt. 1 çalırıq. Qatılaşana kimi çalırıq. Kremimiz hazırdır. İndi bunları yığırıq, kremə batırıq, yığırıq qaba. Təmiz yapışdırmalıyıq. Belə yapışmalıdır qabın, şüşə qabın dibinə. Belə də ortadan da bölmək olur. Belə vururuq, belə qaymaqlayırıq bunu. Adi qaymaq olsun. Bir sıra yığacağım, sən bananı tökərsən də, belə üstlərinə banan vurarsan. Kremin qalanda sonra üstünə bəzəyəcəm. İndi bananları elə bir ki, qoy bir sıra. Bu tort olcu. Bu panço tortudur. Doldu. 3 saat xaladinlikdə qalmalıdır. Soyuducuda. Thank you.
Soydu diye 3 saat kaldı. Bizim yerleştirdik geldi.
Qaşda xodla qoyucuq pişəcək. Yes, but it's yours. Just pull the bear. Yes, the sun to put up. Yes, catch your tool. On it.
Bismillah eləyirsən. Allah qəbul eləsin. Yeməyi üzü çəksin. Hazırdır ki, bax da. Deyil, vurma. Zeynəm. İşte. Nə tərəz? Xorucunu təz açmış adamım, mağazı giydim. Rezi vereyim. Yan dövməyin, ağzınızı, burnunuzu. Allah. Ne tarz tort? Allah. Yoksa değil. Ortanı seviyorum. 10 metre. 10 metre. Ne kadar da? 50 metre. Ne kadar da? Ondan olsa 10 veririm. Bizden olsa 10. Nerede olsun madalya?